Split column bölməsində olan növbəti bölmə əməliyyatı, belə deyək, split etmə əməliyyatının seçimlərindən biri də kiçik hərfdən böyük hərfə və yaxud da böyük hərfdən kiçik hərfə olan hissələrin bölünməsidir. Mən indi test məqsədi ilə kiçik bir data yaratdım öz data source-unda, yəni bu Excel faylımda. Hal-hazırda gördüyünüz kimi, məsələn, Kanada adı ilk 3 simvol böyük hərflərləndir, digər simvollar kiçikdir. Germaniya ilk 3 simvol böyük hərfdir, digər hərflər kiçikdir. Fransada ilk simvol böyükdür, digər simvollar kiçikdir. Meksikada məsələn ilk simvol kiçikdir. Digər növbəti 3 simvol böyükdür, digər 2 simvol kiçikdir və s. müxtəlif cür belə deyək, qeyd olunubdur. Biz indi bu məlumatı split etsək, tutaq ki, biz açsaq ki, bu lower case to upper case, yəni kiçik hərfdən böyük hərfə nə baş verəcək? Hal-hazırda bu məsələ belə deyək, Kanada və Germaniyada heç bir dəyişiklik olmadı. Niyə? Çünki Kanada sözü və Germaniyada ilk 3 simvol böyük hərflərlə yazılıb, lakin digər bütün simvollar kiçik hərflərlə yazıldığı üçün və kiçik hərflərdən sonra heç bir simvol olmadığı üçün və bizim də split əmrimiz lower case to upper case-dir. Kiçik simvollardan sonra böyük simvollar heç nə olmadığı üçün belə demək mümkünsə split etməyə heç bir data tapmır. Ona görə də bizə null nəticəsi verir. Lakin Fransada isə yadınızdadırsa, sorusumuzda da baxa bilərik ki, hansı ki, burada gördüyümüz kimi deməli ilk simvol böyükdür, ikinci simvol kiçikdir, növbətlər isə böyükdür. O zaman split lower case to upper case dediyimiz üçün ilk kiçik simvoldan sonraki simvollar artıq ayrıdır. Hansı ki, burada biz onu FR bir sütundadır, hansı ikinci sütundadır. Və bu Fransada olan məsələ, belə demək mümkünsə, Meksikada da öz əksini tapır ki, biz hansı ki, datamızda ilk hərf kiçik hərf idi, M hərfi, digər hərflər isə ondan sonra gəldi və o gələnlər içərisində böyük hərflər də var idi. Bu səbəbdən artıq ilk simvolu ayrı bir sütunda qeyd etdi, hansı ki, ona görə ki, kiçik hərfdir, kiçik simvoldur. Digər simvolları isə ayrı bir sütunda qeyd edərək split etmiş oldu. İndi elə birlikdə gəlin yoxlayaq. Upper case to lower case etsək nə baş verəcək? Bu zaman isə gördüyümüz kimi datamıza baxsaq, Kanada və Germaniya yazısında ilk 3 simvol böyük hərflərlə qeyd olunub. Ona görə də onları ayrı bir sütunda ayırdı və digər sütunda böyük hərflər bitəndən sonra gedən hissələri qeyd etdi. Fransaya fikir versək, Fransada ilk simvol böyük hərfdir, ondan sonra isə kiçik hərf və daha sonra böyük hərfdir. Mən əmr verdim ki, upper case to lower case olsun. Ona görə də ilk simvol böyük hərflərlə yazılan simvollar bitənə kimi olan hissə, yəni F hərfi bir sütunda oldu və ondan sonraki hissə isə, baxmayaraq ki, onların içərisində böyük simvollar da var, onlar bütünlüklə ikinci bir sütunda əlavə edilmiş oldu. Eləcə də Germany, Mexico və digər ölkə adları da eyni ölkə adları da təbii ki, burada split edilmiş oldu. İndi biz bu datanı buradan silək, bu bizə lazım deyil. Baxın, mən həmin sütunu öz data source-undan, yəni Excel-dən sildim. Bunu save edirəm. Hal-hazırda burada heç bir dəyişiklik yoxdur. Amma burada query bölümündən refresh all dedikdən sonra artıq o dəyişiklik burada da öz əksini tapmış oldu. Növbəti mərhələdə split belə deyək, digit to non-digit or non-digit to digit. Bu nə deməkdir? Bu necə ki, bayaqki məsələdə kiçik hərfdən böyük hərfə və yaxud da böyük hərfdən kiçik hərfə split edirsə, indi isə biz rəqəmdən rəqəm olmayan dataya və yaxud da rəqəm olmayan datadan rəqəm olan dataya keçid edəcəyik. Baxaq, bizim elə bir datamız varmı? Okey, yoxdur. Özümüz indi yaradarıq. Deyək ki, biz data yaradaq. Orada hansı ki ay olsun və məsələn gross sales olsun. Save deyirəm. Buna da refresh all deyəcəm. Okey, datamız gəldi, çıxdı.
Biz indi split edəcəyik. Non-digit to digit etsək. Baxın. Hansı ki, xanadakı simvollar müəyyən bir hissəyə qədər, belə deyək, hərfdir. Digər hissəsi isə ədəddən ibarətdir. Əgər mən non-digit to digit etsəm, artıq həmin məlumatlar sərgəli şəkildə ayrılmış olacaq. Və fikir versəz, burada üçüncü bir sütunda açılıb ki, hansı ki, burada tək bir dəyər var. Bunun da səbəbi odur ki, mənim o birləşdirdiyim dəyərdə rəqəmlərdən sonra bu onluq kəsrə ayıran vergül də olduğu üçün query-də onu non-digit qəbul edir. Ona görə də belə deyək, vergüldən sonrakı simvolu da ayrı bir sütunda split etmiş oldu. Və ümumilikdə götürsək, bizim istədiyimiz dəyərləri əldə etdik ki, hansı ki, deyək, hərf simvollarla yazılan məlumatlar bir sütunda oldu, rəqəmlər isə ayrı bir sütunda oldu.